Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var, efirdə də studiyada Elnar Əməmmədlidir. Qaxın Tasmalı kəndində göbələkdən zəhərlənmə hadisəsi qeydə alınıb. Kənd sakinləri 47 yaşlı Mübariz Qasımov, onun övladı 12 yaşlı Murad Qasımlı və qohumu 9 yaşlı İbrahim Xəlil Qasımzadə ilkin ehtimalla göbələkdən zəhərlənmə diaqnozu ilə Bakıda yerləşən Respublikatik Toksikologiya Mərkəzinə köçürülüblər. Murad Qasımov və İbrahim Xəlil Qasımzadə vəfat edib vəziyyəti ə, dəyərləndirilib, xəstələrin toksikoloji mərkəzlə həkimilə əlaqə saxlandı, vəziyyətləri qiymətləndirildi və ə, xəstəxananın təcili tibbi yardım maşını ilə mərkəz klinik xəstəxanasının toksikoloji şöbəsinə xəstələr evakuasiya olundular. Bu gün daha bir göbələkdən zəhərlənmə hadisəsi Zaqatala'da qeydə alınıb. Zəhərlənən Zaqatala rayon sakinləri Mahir Kəläşov, onun həyat yoldaşı Leyla Kəläşova və övladları Məhəmməd Kəläşov rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Son məlumata görə hazırda müalicəsi davam edən ailə üzvlərinin vəziyyətləri stabildir. Deməkliklərinə görə Dünən günorta saatlarında göbələk yemişlər və göbələkdən zəhərləndiklərini iddia eddilər. Xəstələrə ilkin tibbi yardım göstərilmiş və ətraflı müayinə-müalicə üçün təcili tibbi yardım maşını ilə klinik tibbi mərkəzin təsqiq olub şöbəsinə təhvil olunur. Hər gün paytaxtda kifayət qədər tıxac müşahidə olunur. Problemin qismən aradan qaldırılması məqsədi ilə Bakı şəhər Dövlət Yol Polisi paytaxtın keçilməz yollarında tədbirləri gücləndirib bildirilib ki, yol polisi və sürücü arasında hər hansı bir narazlığın və mübahisənin yaranmaması üçün qanunvericiliyin tələblərinə ciddi əməl olunmalıdır. Sürücülərdən xahiş edilir ki, yol polisi və sürücü arasında hər hansı bir narazılıqların yaranmaması hər va zaman mübahisələrin olmaması üçün qanunvericinin tərəflərinə ciddi şəkildə əməl olunsun və nəzərə alınsın ki, bu cür tədbirlərin həyata keçirilməsi davam etdiriləcək və inzibati qanunvericinin tərəfləri çərçivəsində tərəfimizdən lazımi addımlar atılacaqdır. Gəncədə polis əməkdaşları əməliyyat axtarış həyata keçirib, nəticədə şəhər sakini Şahin Fətullayev Şübhəli şəxs qismində saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman narkotik maddə aşkar edilib. Daha bir şəhər sakini, əvvəllər məhkum olunmuş Mayıl Məmmədov bu ilin və ötən ilin müxtəlif vaxtlarında vətəndaşlara məxsus evlərə qeyri-qanuni yolla daxil olaraq ümumi dəyəri 9000 manat olan qızıl zətnət əşyalarını, məişət və elektrik avadanlıqlarını oğurlayıb. Faklarla bağlı araşdırmalar aparılır. Hörmətli tamaşaçılar, bu günlü xəbərimiz vardan sizə çatdıracağımız xəbərlər bunlardır. İndi isə efiri bir neçə dəqiqədən sonra həmkarım Günel Davud davam etdirəcək. Hər vaxtınız xeyr olsun Günel. Hər vaxtınız xeyirli olsun Elnarə. Günel, az sonra İTV xəbərin saat 15:00 buraxılışında hansı xəbərləriniz olacaq? Ənə bilərsiniz ki, bu gün Zəngilan rayonunun işğaldan azad olunmasından 1 il keçir və əməkdaşımız Xəyalə Əziz ümiyyətlə 44 günlük vətən müharibəsinin 24-cü gününə nəzər salıb birlikdə izləyəcək. Həmçinin qeyd edim ki, Zəngilan ərazisində televizya və radio yayımı təmin olunub. Həmçinin digər xəbərlərimiz də var, bir neçə dəqiqədən sonra təqdim edəcək. Buyurun söz sizdə. Təşəkkür edirəm. MÜZİK